Mən Ural Baybsıraç, ofis dəstirləri boyunca kursda okub baratırmam. Hazırda yine bir gün birinci ayını, 6-cı dərsində okub baratırmız. Data gəlişdəldin, özüm Cizax olayıda, Cizax şahrında student bulmam, tələb bulmam. Cizax Politexnik İnstitutda bakalar yönalışında okuqamam. Datanımə şu Cizaxda yürgənimdə, şu ictimai tarmaqlar qali görgən mən. Birinci orunda şu YouTube'dan mı adaşmışsam ya Instagram'dan görgən mən. Şu mən oylarədim, xavasətlərədim, naxat ki şu Xarazimdənəm, özlərimiz Ürgəncdənəm. Şunu okul mərkəz bağda, şu vaxtı Çin yürəkdə aytama söyüngən mən. Nəçün desə mən şəraitim boman, Cizaxda yürüb, birə gəlişişə, umumi mən şəraitim boman. Ləkin şunu jilaniyə xalqış boğan gəlişə. Lakin onda okuşum taşıb git bilməsiz kimdən gözüm yetər ədinə üçün desə indi və ayrım bir mom malaba şun üçün gəlib bilməyəm yenə xuda nəsib etkən ekən bir gün yenə 6-cı dərsdə şördə oturtma eminlə bu ofis dəsturlan təlləyən səbəbim hazı məsələn qaysı bir təşkilata mı nərədir barsaq firma misal adında gəpləli rəhbər bu söz məndən soruyuz birinci oranda ali malumat mısam malumat ba kin Kompüter biləsən mi? Soruyuz, misal. Mən etəmən, yox deyəmən. Əsələ, getə vər, deyilir. Mən aşı nərsələrdən özümə doğru nərsə qabul etib, şu nərsələrdən örgənişə geyəm mən datdağa. Məsələn, azı nərə barsam, kompüter bilməsən, sən hiç kimməsən. Malumatın botdurub. Mən işi şöyrə gəlib, məsələn, Excel-ni, Word-ni, PowerPoint-ni, QR-kod-ni, İçinə şunun girib baratırmam, xudalasa. Word-nı öyrəndik, Excel-nı öyrəndik. Dəsturlaş haqqında qısqa məlumatlarını aldıq, düşündük. Hazır mən yenə bugünkü 6-cı dərsimiz rezüme boyunca məlumatlarını aldıqmız. Hazır rezümünə ustazımız düşündürüb ötdü, nərə barsana, məsələn, özümdənəm boğan şu nərsə, məsələn, nərə işə barsaq, məlumatlama sorar ədəvəl. Atana bar, ənəyə bar, aşının gəplə bayadı. İndi az şun ərsənin oranına rüzümi çıxarqan. Bir gəp bilən, rüzümin bağ mı? Bağ. Aşı boyu çə, işə girsək, bolar. Aşın ərsənin bizə azı ətid durmuz. Rüzümi yazdım, əndi şun ərsəyə düşünüb etdim. Rüzümi bizəri in gərək nərsəkə. Oh, ustaz mı? Timurbek Mətrəximov. İndi nə o desəm buladı? İşə, bizə ustazımız zor ustaz. O boyu çə, Allahı da toxtalıb ötədə olmasam. Doğrusu, öncə dım bilməyəm, ləkən dərs mabayından gəlib çıxıb aytadan olmuzam, hər xil emosiyalə bilən düşündürədi, ləkən dərs ötüş fəaliyyəti zor, hər min düşündürəyib bərədi. İndi işi özü mən niyyətim, maqsatım, şu bir yaxşı işə giriş, şu maqsat bu işə git atırma, indi xuda alasa, əvvələm xuda, şu sertifikatını asaq, nərə iş çıxsa, Nərə nəsib etkən busa, şöyrə xudalasa. İndi mənim en ali maqsatım özüm, yaşlıqımdan am, xavasət ərədim şu, özlərimizin Ürgəç şəhərində, şu aeroportda şöyrə işə caylaşır. Bu niyyətim, bu indi ofis dəstur kurslarını öyrəndim, 2 ay içində bu oldu, mən öyrənim mən deyən xəyal yox kəlləmdə. Xudalasa bu sertifikatını alıb, kursdan bitirgəndən ki, yenə niyyətim bu işə başqa işə düşük gitsəm, Məsələn, şu datada başqa kurs da olsa, şu okuşunu davam etdiriş niyyətim var. 2020-ci il mağamalıqda gəliş üçün köprak okuşum gərək, izlənişim gərək, arka-arka ramaqsıqım gərək, fəqat alğa-alğa yetişim gərək. Dataqa mən gəməyələ olsa, gəyatırqan olsa tezraq gəlinlə. Mən şöyrədən gəlincə, minnin emosiyalarını, məsələn, minnin özümə okuşudan tinkurlarımı görəməndə heç oylamamam. Şöyrə gəldim, məsələn, şöyrədən ötüb gitərədim, niyyət etərədim. Məsələn, çiddir zaman şöyrə ayaqım yetərməkən dəb oylarədim. Xuda şükür, yetdi ayaqım, şöyrədə oturtmayına nəsibəm bayəkən gəldim. Gəməyərlərəm, təklif etəmən gəlinlə, hər tərəfləmə zor, kulay, oktubçularam zor əmməsi, istifətlə. Bu, Respublika boyu çəyində birinci desə notor qola, Xarazım boyu çə, nomir adindatı.